saxta işləri görürlər. Arif Seyidov necə ki bu saxta işlər aparır rayonlarda. Dövlətin pulunu, büdcənin pulunu yeyir. Dövlət ayırdığı pulları mələmsiyir. Yəni əlbəttə ki belə insan əlində kimsə həbs elətmə, yəni asan bir şeydir. Çox insanlar, çox vətəndaşlar, yəni bu insanlardan şikayətçi də prosto açıqlaya bilmirlər. Bu Bağirov Frizman kimlərini görür? Görür. Bağirov Frizman haqqı dedi. Aptlar həbsə Obkursi də qorxur təpədəki çıxıb haqqı deyəllər. Yəni bunlara da həbsi atarlar. Kanalımıza müraciət edən şikayətçi İmran Bağrov bildirir ki, onun qardaşı Filizman Bağrovu Göy Göl, -göl rayonunda olan özbaşınalıqlar, məmur rüşvətxorluğu və icra başçısının korrupsioner fəaliyyətini işıqlandırdığına görə qanunsuz yerə həbs ediblər. Mənim bu günkü şikayətim ıı, qardaşım ıı, Bağrov Firizman Cavad oğlu barədədir. Mənim qardaşım Ə, frizmanı ə, bu jurnalist vəzifəsində çalışırdı. Ə, bu qardaşım Göygöl rayonunun icra başçısının tirçin əməllərini, ə, saxta işlərini, ə, büdcədən ə, necə deyim, küllü miqdarda ə, yediyi pulları açıqladığı üçün təkliflər apardığı üçün ə, bu yarımçıq qalmış işlər barədə, yəni çəkilişlər aparmışdı çox açıqlamalar verdiyi üçün, sübutlar elədiyi üçün bunu çəkərək YouTube-da paylaşdığı üçün qardaşım Baurov Frizmanı Göygöl rayonunun icra başçısı Arif Seyidov hər zaman hədələyirdi. Sən öz yolva yığıl, sən bizimlə necə deyim prensiblər aparma, sən bizimlə bacarmazsan. Ə, yəni hər şey bizim əlimizdədir. Ə, sən bizə heç bir şey eləyə bilməzsən. Yaxışsa budur ki, sən öz yoluna yığıl. Ə, qardaşım da yəni haqsızlığı ə, necə deyim, qəbul etmirdi. Ə, hətta bunu 2014-2015-ci illər olardı. Ə, bunu həbsə atmışdılar bir dəfədə. Yəni bu neçə illərdir. Yəni ə, belə işlər, bu çəkişlişlər aparır açıqlamalar verir cənab prezidentə təşkilat vasitəsi ilə yəni ki bunu ictimaiyəşdirir, işıqlandırır, yəni göygölər arasında belə bir saxta işlər gedir. Vətəndaşın bildirdiyinə görə, icra başçısı Arif Seyidovun planına əsasən qardaşı rayonda kiçik postda xidmət aparan post patrul əməkdaşı Üsul adlı serjant tərəfindən saxlanılıb aralarında yaranan süni münaqişə səbəbi ilə əməkdaş Filizman Bağrovun qulaq nahiyəsinə xəsarət yetirib və özü xəstəxanaya gedərək Bağrovun ona xəsarət yetirməsi haqqında həkim kontrolundan keçib. Qardaşım Bağrov Filizmanı Göyöl rayonunda kiçik posta xidmət aparan patrullar patrol tərəfindən Vüsal adlı şəxs tərəfindən saxlanılmışdır bu yəni Arif Seyidovun göstərdiyi bu yəni plan qurduğu bir plandır. Bunu saxlayaraq ə, bunlarla bilmirəm indi ə, mən orada olmamışam eşitdim deyirəm sakinlərin tərəfindən. Bunlar elə ayağa çıxıbdı. Qardaşım prizmana alqol atıbdı. Ə, yəni ki məcbur eləyib üçün nəsə bunların arasında bir nəsə o olub ursun, o da qayıtsın olub. Sənin dinləm, qardaşım prizma ona ə, cavab veribdi, yoxsa vermiyib, onu bilmirəm. Qardaşım prizmanı yəni çəkib qulağını cırıb, ə, ondan sonra da özü qaçıb Balensiyaya ki, güvəkçi qardaşım buna xəsarət yetirib. Bir araşdırılsın, yoxlansın, görülsün kim kimə xəsarət yetirib. Şikayətçi qardaşının həbsi barədə ailə üzvlərinə məlumat verilmədiyini bildirir. Əlavə edir ki, onunla görüşməyə və telefonla əlaqə saxlamağa da icazə vermirlər. Yəni indi bu qhal halda qardaşım e, necə deyim, qanunsuz heç kimlə görüş vermirlər. E, heç kimi görüşə buraxmırlar. Yəni hətta qardaşımı tutarkən e, heç bir məlumat verilməmişdi evə. Yəni bizim ailəyə heç bir məlumat verilməyib. Üstün onun yaxınlarına, yəni ki, sizin ya qardaşınızı ya övladınızı həbs eləmişi hansısa səbəblərə görə. İndi hal-hazırda qardaşım bilmirəm haradadır heç. 3 gündür məlumat yəni deyirəm verilmir, gizdin saxlayırlar. Ə, deyirlər istintaq gedər, bilmirəm. Ə, i̇ndi bilmirəm neçə dənə statiyalar bunu ə, fikirləşirlər, sustuna güşləməy, yəni deyirəm əlbəttə ki, yəni, indi öz əllərindədir bu. İstədikləri bir ə, necə deyim saxta işləri görürlər. Arif Seyidov necə ki bu saxta işlər aparır rayonlarda. Dövlətin pulunu, büdcənin pulunu yeyir. Dövlət ayırdığı pulları mələmsiyir. Yəni əlbəttə ki belə insanı əlində kimsə həbs eləttdirmək, yəni asan bir şeydir. Vətəndaş Daxili İşlər Nazirliyinə müraciət edərək bu işə düzgün baxılmasını xahiş edir. Mən ə artıq tərizdə xahiş eləyirəm daxili işlər nazirliyindən, yəni bu işə baxılsın. Bu rayonunda olan, Göygöl rayonunda olan haqsızlıqlar Göygöl rayonunun sakinləri bezibdirlər uşa. Arif Seyidov hamsını ocaq canlı boğazına yığıbdı. Yəni çox insanlar, çox vətəndaşlar, yəni bu insanlar yəni necə deyim, şikayətçi də prosto açıqlaya bilmirlər. Bu Bağirov Frizman kimlərini görür, görür Bağirov Frizman haqqı dedi qaptdılar həbsə. O birisi də qorxur, təhqətdək çıxıb haqqı deyəllər. Yəni bunları da həbsə atarlar. Sizdən çox xahiş eləyirəm, yəni yoxlamalar getsin Arif Seyidovun gördüyü işlər barədə. Yəni kin bu əsasız yerə kimsə həbsə atmaq barədə. Yəni əsasız necə deyim? Əsas bunların əlindədir. Yəni istədiyi bir insanı həbs eləmək rəisin əlindədir. İcra başçısının əlində də hamsi icra başçısının göstərişidir. Bu hamsini edən Arif Seyid oldu.